Bir siz UNESCO'ya bizim sazımızı bu bağlamda kısaca bir tanışar mısınız? Deməli, aşıq sənətində dediyiniz kimi 2009-cu ildə UNESCO-ya təqdim olundu, UNESCO-nun qeyri-maddi mədəniyyət siyahısına. Onda buradan 5 nəfər getmişdi, onlardan biri də mən idim. Mənim üçün sazı ifa eləmək, yəni sazı ifa elədim, özümü təqdim elədim deyil. Mənim üçün sazı ifa eləyəndə qarşıdakına nə isə deyə bildimmi millət haqqında? Bunun elmi tərəfini, düşündürən tərəfini, ilahi tərəfini çatdıra bildim. Yəni, təbliğatını çatdıra bildiniz mi? Yəni, bu nədir? Bir taxta parçasıdır mı, yoxsa bunun böyük bir fəlsəfəsi, elmi mi var? O baxımdan mən səhniyə çıxanı ümumiyyətlə həmçə çalışıram ki, birinci auditoriyanın reaksiyasını qəbul edeyim ki, o hansı həddə qəbul edə biləcək? UNESCO-da çıxış eləyəndə də bir 10-15 saniyə gəzişimə elədim və tamaşaçıları müşahidə elədim. Gördüm, əl çənədə belə qulaq asırlar. Allah rəhmət eləsin, Zəlimxan yazıbdır. Allah rəhmət eləsin, Sənbər xanım Bağırzadə. Sənbər xanım bizə rəhbərlik kimi o getmişdi. Onlar təsdiq eləyə bilər. Altay müəllim, Samirə xanım, Ramin. Əl çənədə belə qulaq asırlar. Özüm özümə dedim ki, burada sazı təqdim eləmək üçün Bürsəlin istədiyi məqamdır. Ya təqdim elə, ya sazı yerə qoy. Elə həmkarlarıma da bunu dedim. İnanın ki, o Allahı sevəndə, sənətini sevəndə, millətini sevəndə, doğrudan da hər şeyi yaxşı görməyi bacaran da Allah adama güc verir. Orada mənə elə bir təb gəldi, elə bir güc gəldi ki, bütün tamaşaçılar mənim sazımdan hərəkətdə idi. Və sonra belə bir maraqlı məqam alındı. Tamaşaçıların çoxu ağlayırdı, gözündən yaş gəlirdi. Biz zarafat yana həmkarlarından bir deyək, onlar türkülərdir, azərbaycanlardır, başa düşüb ağlayır. Dedim ki, heç bir çətin bir şey yoxdur, soruşa bilərik də, gedək tamaşaçılarla müsaadə. Biz tərcüməçi vasitəsində gedik, yaxınlaşanda gördük fransızlar, almanlar. Orada cəmsi 5 nəfər azərbaycanlılar. Və sual verildi, sual verildi ki, burada nə var idi ki, siz ağladınız? O internetdə də var, ona görə biraz qürurla deyəcəm, düzgün başa düşülsün. Bu mənim gücüm deyildi, bu sazın gücüydü. Dedi ki, o oğlan sazı ifa eləyəndə, elə bir nöqtə nöqtə bizim dildə bizə təqdim elədi və bizi Tanrıya qovuşdurdu. Deməli, bu musiqinin gücüdür. Bayaq mən fikrimdə dedim ki, o şahs marifətayı, üzü bəri gələn sənətin gücü. Yəni, bunu duyaraq təmsil eləyəndə və bugün mən məktəbdə də, universitetdə də uşaqlara... Bu işin tələbələt var bugünlərə? Mən 92-ci ildən bəri işləyirəm. Yoxsa bu məktəbdə elon deyirəm və yazıram hər birinin təcrübə halını, nə qədər hava öyrənib, neçə il mənimsəyib, harada işləyirlər. Mindən yuxarıdır artıq. Ancaq səslənə yaxını bugün profesional saz sənətinin davamçıları. Mindən yuxarı tələbəniz olur. Mindən yuxarı olur. Qoy orasını deyim ki, mən... Sizə də var tələbələr. Bəli, Mehmet Bey. Mühazirlərin konservatoriyada daha çox davam edir. Tələbəm, mənim qardaşım oğlu, Sərkər Şəmkirli, mənim tələbəm. Sərkər mənim dostumuzu, mən görüşmüşəm onun içərdə. Sərkər və mənim bir neçə tələbələrim var və Sərkər doğrudan da qeyri-adi bir ifaçıdır. Yəqin tamaşaçılarımız da görür bunu. Milli konservatoriyanın tutarı keçən məzunudur. Bizim hörmətli xalqarısı Profesör Möylət Qulyevdən Müslüm Oftan dərs alır və ifaçılarımız bugün çoxdur və mən onu deyərdim ki, mən bir gənc ifaçımız var, 10 yaşı var, mən tələbəmdir. Orkestrdə bu yaxınlarda Ağaverdi Paşayevin orkestrində Aşıqvari Süleyman Ələsgərovun bir notu var, onu çaldı. Və mən fərq edirəm ki, bu günləri istər Nehmət müəllim biz, istər bizi kimi insanlar, biz çox çalışırıq ki, bunun tədris bazasını daha gücləndirək, ona görə aşıq sənəti dünyaya meydan oxumağa imkan var. Bağlıdır o, yəni ki, hər bir oxuyan aşıqlarımız razılaşacaq, elə də dinləyicilərimiz. Elə şeirlər var ki, ölçüdə sonuncu söz ki var, bölünəndə mənasını itirir və itirdiyi üçün orada aşığın improvizasıdır. Ne ilim deyə bilər, dərdin alım deyə bilər, layla layla deyə bilər, bir nümunə çəkir. Ta ki, qaraca oğlundan bir şey et. Dubeytist oxuyaq. Ala gözlü nazlı dilbər, vaxtın keçər demədi.
demedim. Bunu 100 dəfə də desin demedim mi? Ölçüye düz gəlir. Ölçüye düz gəlir. Bəli. Ama elə şey var ki, orada oturmur. Oturmayanda sən məcbursan ki, orada layla layla deyin, dərdin alın istədəsən, qadan alın istədəsən. Bir de o ləhçə məsələsinə gəlin. Neye göre aşklarda ləhçə ama çok şey alınır məncə. Bəli. Gözəl alınır. İndi Polşalı mahalının çok gözəl alınır. Bak, bir səsi var. Bir səsi var. Ü var, Y var. Oxunuşda bunlar biraz çətinlik verir. Edi, adı, odu oxunuşda çox rahatçılıq gətirir. Ona görə o sözlərdən, o hərflərdən daha çox istifadə edirlər. Məsələn, biri var deyir ki, dərdin ağlın, dərdin, L elə bir boğazı boğur, açır. Dərdin ağlın, E uzadır. Onu başqa bir nümunədir. Biri var, qışqırırsan, süt. Süt, etkimi eşitmiş. Bir de var Rus. Malako uzanır melodiya. Yani bu nümunayı ben ona göre deyim ki, aşkların repertuarında tam təbiilik olduğu için. Bazen bir gözler dersin, bir dersin oturmuşum ben. Tam təbii, tam təbii olduğu için aşk sənəti. Ona göre de istenilen kadar şehir növründen istifade olunur. Eğer onun tamaşaçısı başka bir şey istiyorsa, özellikle bazen deyirler ki, Havan Havaşı olsun, Havan adını deyirler. Onda aşık məcburdur ki, orada ləhcədən daha geniş istifade edersin. Bir de sazı gözelliği odur ki, aşk tarafın gözelliği odur ki, bölgeler üzere müxtəlif formada inkişaf edilir. Miskin Vəridə Nasib Bayzi Məlum ondan bir nümunə əldə etməsən günah olar. Küçük yaşlarımdır, hadisə 3-cü ya 4-cü sinifdə oxuyuram, böyük qardaşımla getmişik, onun led yazısını, səsli lentə yazmaq istəyir və onun haqq qarşılıq olmağını sübut edən bir neçə amilləri mən şahidi oldum. Magnitofonu qoyub, 5 kaset aparıb, 90 dəqiqəlik kaset, yoxluyur, sual verir. 5 kasetin təsəvvür edirsən, hamısında qardaşımın natqı verdiyi sual düşüb, onun verdiyi cavab düşmüyür. Təsəvvür edirsən, bu kasetin xarab olması demək deyildi. Və onu görəndə özündən asılı olmadan işlər belə elədi. Ay can, ay can. Miskin Vəli görmək mənə nəsib olur. Bədahətən bir şeir dedi. Şeirin bir gücünə bax. Aşıq odur həm sevilə, həm sevə. Sevə saadətin ayədə. Ay. Şəyin səliqəsin diyar və diyar göstərə xidmətin ayədə. Mənim o sevincimə görünəcə şeir yarar. Kimə deyim? Kimə yazın bu sanı? Kimdir sayan? Kimdir bilən bu sanı? Ayaq torpağından alar bu sanı. Ayaq yeri yerində torpağı sıxdır. Yeriyib torpağı ayədə. Yəni, axırı çırpar ayağını. Ayağın torpaqda olan səsini bilir. Misir bəliyəm hər birisinə. Gələn gedir qalmır hər birisinə. Məhəbbət oduna hər birisinə. Sevə səadətin ayədə. İnsan ki, sevdiyinə qovuşanda sevdir. Yəni, aşkı sənətini gör, nə qədər incəlikləri var. Bu böyük şairlərimizin, aşklarımızı gör, nə qədər ibrətamiz gözəl kəlamlar var. Biz bununla geçsək, amma bir söz deyim də, mən heç vaxt heç kəsi qınamamışam ki, sən niyə bu yolla gedirsən? Çünki hər kəsin daşıya biləcəyi, gedə biləcəyi bir yol var. Əgər mən bugün bu yolu gedə bilərəmsə, o nimət olaraq mənim gücüm deyil. O Tanrıdan mənə bəxş olmuş bir yoldur, mən gedirəm. Mən kiməm? Mən heç kiməm. Allah Taala hər yer bir yol açır, bir güc verir ki, sən bunu eləməlisən, bu yolla getməlisən, sən bunu eləməlisən. Və sonra Nimət müəllim, bu günlərin mübarizində Allah yolunu açır. Onun mübarizəsi Allah günü başqa bir yol açır. Bax, gedir bütün bölgələrimizə, o da öz biliyiləri ilə sazı təmsil edir, oxuyur, nərməkər sazı ifaçısı, deyinlərim, oxuyur. Niyə bəzən mübariz sənin çalışırlar. Amma mənə elə gəlir ki, səni bugün səmimiyyətimə görə insanlar sevirlər. Ola bilər ki, baxın, bizim Respublikamızın elə məktəb artistləri, xalq artistləri var ki, onlar 8 sinif qutarıblar, heç orta natamamdır. Yəni ki, mən bu günləri doğma Xəzərimizdə həftə içi 5 gün veriliş aparam, amma mən aparışı deyirəm. Mən ikinci sənə dönmək istəyib qutarmamışam, amma... Amma bəzi aparıcılardan daha gələn suallar verir. Bir damcıya çalışıram, bax, siz gəlirsiniz deyə, sən olsun, redaktorunuz da gəlsən, amma beynimdə fikirləşirəm, sizə elə sualın üstündə sual verim ki, çaşmayın, insanlar gülməsin, mübariz, sən niyə... Ola bilər ki, baxın, müəllimlərin bu tərəfdən demiyorum çünki onlar müəllimdir, pedagog. Bir məclisdə rastlaşırsınız bu aşıq deyənlərinə, öpüşürsünüz, qucaqlaşırsınız. Elə ki, ayrıldıysa, o deyir, ayrı mübarizdən sadə, o bir sürü belə olur. Niyədir, bax, bu sənəti əgər yaşadırsınızsa, niyə birlik olmur ki? Valla, elə gözəl sözlə toxunursan ki, həqiqətən də valla, fazla
Həmişə verəmiz, suadı səndən yoxdur, həqiqətən. Çox sağ ol, minnətdarım. Amma mən elə bayaq qeyd elədim də, elə olaq ki, bir-birimizi hər yerdə tərifliyyət edib belədir. Çünki başqa millətlər də bizə baxırlar, izləyirlər. Və mən, məsəl üçün, bir dənə o saatlərdə də paylaşırlar, heç mənə o vallaha xəbərim yox idi. Nə? Fransada təzələrə, Fransalılar da o, demək, Səlyanlı toyuna dəvət edirdi. Bütün qonşuları Fransaya. O Fransalıların mənim stoluna yaxınlaşanda, bu sazda elə bir şey elədirəm ki, onlar səhərisi o evə gəldilər ki, mənlə şəkil çəkdirib görüşməyə.